Putinin ötən gün qazı Avropaya rubulla satmaq barədə qərar verməsi və bunun bir həftə ərzində mexanizminin hazırlanması ciddi reaksiyalara səbəb olub. Artıq bu qərar qaz qiymətlərinə təsir edib. Eyni zamanda Avropa mexanizmin necə tətbiq ediləcəyindən məlumatsızdır. Rus rublu necə alınacaq? Qazın ödənişi necə həyata keçiriləcək? Bu suallara Rusiyanın müvafiq qurumları bir həftə ərzində cavab verməlidir. Avropada isə artıq sanksiyaların Rusiya iqtisadiyyatına təsirinin başladığını düşünürlər. Eyni zamanda Rus qazına qısa müddətdə alternativ tapılması üçün çalışırlar. Ursula von der Leyen artıq Avropanın Amerika Birləşmiş Ştatlarından daha çox sıxılmış qaz alması barədə müzakirələrə başladığını bildirib. Paralel olaraq bir sıra ölkələrlə danışıqlar aparılır. İqtisadçı ekspert Natiq Cəfərli isə bu qərarı bu cür şərh edib. Rusiya 2021-ci ildə Avropa və Türkiyəyə 185,1 milyard kubmetr qaz ixrac edib. Rusiya keçən il Türkiyəyə 32 milyard kubmetrə yaxın qaz ixrac edib ki, bu da uzun müddətli müqavilələrlə tənzimlənir. Qiymət də 2026-cı ilə qədər neft qiymətləri ilə bağlı formulla müəyyənləşdirilir. Yəni Rusiya Türkiyəyə satdığı qazın şərtlərini dəyişdirərək qiymətləri özbaşına yüksəldə bilməz. Türkiyə həm də Rusiya qazının tranzitini həyata keçirir. Moskva Türkiyə üçün qiyməti özbaşına artırsa, rəsmi Ankarada tranzit haqqını artıracaq. Rusiyanın Avropa ölkələrinə satdığı qazın keçən il ortalama qiyməti hər 1000 kubmetr üçün cəmi $274 olub. Çünki Rusiya qazı Avropaya daha çox boru xəttləri ilə satır. Müqavilələrin 80% uzun müddətlidir. Qiymətlər əsasən neftə bağlı formulla hesablanır. Müqavilələrin şərtləri çox sərtdir. Rusiya bunu birtərəfli poza bilməz. Rusiya satdığı qazın 20%-ni rubla keçirə bilər. Amma bunu ilin birinci yarısında etmək mümkün deyil. Bunun üçün həm infrastruktur yoxdur, həm də müqavilələri ancaq ilin ikinci yarısı yeniləmək mümkündür. 2. Rusiya Ukraynaya təcavüzü başlayarkən zaten öz şirkətlərinə valyuta mədaxillərinin 80%-ni mərkəzi banka satması ilə bağlı qərar vermişdi. Yəni zaten Rusiya öz neftinin və qazının 80%-ni dolayısıyla rubulla satır. İndi Putin rubulla qaz satacaq desə nə olur? Deməsə nə olur ki? Bəs niyə nefti rubulla satmaqla bağlı qərar vermədi? Çünki bu mümkün deyil. Fuçeslər təqribən 2 ay qabağa və dollarla fiksə edilir. Rusiya hətta öz qazından 20-30%-ni belə rubla çevirməyə nail olsa, yenə özünə ziyan vuracaq. Çünki məzənnə fərqi sığortası işə düşəcək. Qiymətlər oynaq olacaq. Məzənnə fərqində Rusiya uduzacaq. 3. Bugün Rusiya qiymətli kağızlar bazarı bir ay fasilədən sonra açıldı. Cəmi 30 şirkətin qiymətli kağızı satışa çıxarılıb. Alan mərkəzi bankdır. İndi Rusiyada birja yoxdur. Çünki böyük məhdudiyyətlər, alış-satışlara qadağalar var. Qısa pozisiyalar qadağandır. Bu isə artıq birja deyil. 4. Bugün Mərkəzi Bankın rubulla bağlı rəsmi məzənnəsinin heç bir əhəmiyyəti yoxdur. O məzənnəyə dollar almaq mümkün deyil. Yalnız Mərkəzi Bank alır. Bugün Rusiyada real satış məzənnəsi 1 dollar, 135,67 rubl, 1 avro, 145,33 rubuldur. Məzənnə budur. Hətta LBC belə təqdim edir. Bugün Mərkəzi Bank alıcı kimi öz şirkətlərindən 1 dolları 96,20 rubla, 1 avronu isə 105,63 rublla alır. Belə yanaşma ilə əslində öz şirkətlərini çöktürür.